Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin təşkilatçılığı ilə 15 iyun Milli Qurtuluş Gününə həsr edilmiş Qurtuluşdan Tərəqqiyə, Tərəqqidən Zəfər adlı gənc rəssamların sənət sərgisi təşkil olunub. Sərgidə çıxış edənlər nümayiş olunan əsərləri yüksək qiymətləndirib. Həmçinin Qurtuluş Gününün tarixi barədə təəssüratlarını bölüşüblər. Təbiidir ki, o illərdə bütün sahələrdə Heydər Əliyevin rəhbərliyi ilə onun müdürlük siyasəti ilə əsası qoyulmuş bütün istiqamətdəki işlərin bəhrəsi Azərbaycanın tərəqqisinə xidmət etmiş və Heydər Əliyev Azərbaycanı xilaskarlıq missiyası ilə milli qurtuluşdan milli tərəqqi səviyyəsinə gətirib çıxartmışdır. Təbiidir ki, Heydər Əliyevin ən böyük Azərbaycan xalqı qarşısında yetirdiyi işlərdən biri də Azərbaycanda siyasi varisliyin təmin edilməsi olmuşdur və bundan sonra da möhtərəm Prezidentimiz Cənab İlham Əliyev tərəfindən Heydər Əliyev siyasi kursunun davam etdirilməsi Azərbaycanın daha da güclənməsinə və artıq tərəqqidən bəhrələnərək keçən il bildiyiniz kimi böyük zəfərə Azərbaycanı gətirib çıxartmışdır. Bugünkü sərgi də qısaca olaraq bizim Azərbaycan Rəssamlıq Akademiyası ilə birlikdə keçirdiyimiz sərgi həmin tarixi hadisəyə, həmin günə həsr olunub. Bizdə tradisiya olub. Bu gün keçən ildə olub belə sərgi. Bu sərgi bizim tradisiyadır. Qeyd edək ki, tədbirdə gənc rəssamların sərgisinin təşkilinə görə Azərbaycan Rəssamlıq Akademiyasının rektoru akademik Ömər Eldarova təşəkkürnamə təqdim olunub.